Salam dəyərli izləyicilər, ARB xəbərin əsas buraxılışını izləyirsiniz, studiyada Əsər Rzaxanlıdır. Ermənistan silahlı bölmələri gecə saatlarından etibarən Füzulinin yuxarı Veysəli Xocalının sığınaq yaşayış məntəqələri və Şuşa şəhər ətrafındakı mövqeləri eləcə də səhər saatlarından Naxçıvan istiqamətində mövqelərimizi atəşə tutub. Müdafiə Nazirliyindən verilən məlumata görə ordumuzun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Azərbaycan ordusunun mövqeləri atəşə tutulub, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Bəli, son günlər belə başlıqlı xəbərlərin sayı çoxalıb. Post münaqişə dövründə düşmənin məğlub edildiyi bir zamanda bu kimi ifadələrin normadan artıq işlədilməsi hansı hadisələrlə nəticələnə bilər? Bəs görəsən, bu art-arda açılan atəşlərə göz yuman kimlərdir? Gəlin sujet izləyək. Son vaxtlar Azərbaycan-Ermənistan sərhəddində eşidilən silah səsləri bu dəfə Füzuli, Xocalı və Şuşa istiqamətindən gəldi. Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərindən. Atəşi açanlar isə həmin ərazilərdə olan qanunsuz erməni dəstələridir. Belə olan halda bölgədə sülhün bərqərar olmasına nəzarət etmək məqsədi ilə yaradılan monitoring mərkəzinin üzərinə böyük məsuliyyət düşür. Konkret olaraq hansı tərəfin atəşkəsi pozduğu və hansı tərəfin təxribata əl atdığı sübut edilməlidir. Belə olacağı təqdirdə mən düşünürəm ki, həmin tərəf xəbərdarlıq olunaraq həmin atəşkəsi pozan teröristlər mütləq cəzalarını almalıdır. Əks təqdirdə Azərbaycanın tam səlahiyyəti və hüququ var ki, bu ərazilərdə antiterror əməliyyatı keçirilsin. Bəli, sülh məramlılar bölgədə çəpər rolunu oynadıqlarını unutmamalıdırlar. Yox, əgər onlar kimlərinsə Azərbaycan ordusuna hücum etməsinə göz yumacaqlarsa, bu Cənubi Qafqazda gərginliyə gətirib çıxaracaq və yeni hərbi əməliyyatların başlanmasını reallaşdıracaq. Bir iləvi Azərbaycanı öz təzyiq metodlarından istifadə edirlər və bu bir iləvi təkcə ermənilər deyil, çünki ermənilər maşadı və Ermənistan çox yaxşı bilir ki, İndiki halda əgər müharibə başlayarsa, Ermənistan dövləti bütövlükdə dağılacaq, məhv ediləcəkdir. Ermənistan bu dəfə yol verdiyi o təxribatlara görə ən sərt şəkildə Azərbaycan tərəfindən cəzalandırılacaq. Yəni biz də öz xəbərdarlığımızı eləmişik. Azərbaycan Müdafiə Nazirliyi, o cümlədən Azərbaycan Xarici İşlər Nazirliyi lazım olan xəbərdarlığı edib. Ona görə də nəticə çıxarılmayacağı təqdirdə mən demirəm geniş miqyaslı hərbi əməliyyatlar olacaq, amma lokal xarakterli antiterror əməliyyatlarının keçirilməsi artıq belə deyək də, yetişmək üzrədir. Hər halda Yerevanda oturanlar Azərbaycanın antiterror əməliyyatının təsir gücünə yaxşı bələddir. 2020-ci ilin noyabrında üçtərəfli atəşkəs bəyanatı imzalanandan sonra reallaşan antiterror əməliyyatı nəticəsində onlarla erməni silahlısı saxlanılmışdı. Onlardan ötürü Ermənistan hökumətinin minnətçi düşmədiyi beynəlxalq təşkilat qalmamışdı. Azərbaycan ordusunun tank bölmələrinin intensiv döyüş hazırlığı məşğələləri keçirilir. Müdafiə Nazirliyindən verilən məlumata görə, məşğələlər zamanı nəzəri biliklərini təkmilləşdirən tank heyətləri təhlükəsizlik qaydalarını öyrənir. Hərbi qulluqçular döyüş maşınlarının idarə olunması vərdişlərini təkmilləşdirməklə yanaşı, praktiki atışlar da icra edirlər. Hərbiçilərimiz Türkiyədə DAX komanda kursunu başa vurub. Türkiyənin Isparta şəhərində yerləşən DAX komanda məktəbi və təlim mərkəzi komandanlığında iyulun 20-sində start götürən DAX komanda kursunda Azərbaycan Silahlı Qüvvələrinin hərbi qulluqçuları iştirak ediblər. Avqustun 13-də DAX komanda məktəbi və təlim mərkəzi komandanlığında ordumuzun hərbi qulluqçularının buraxılış mərasimi keçirilib. Mərasimdə Azərbaycanın Türkiyədəki hərbi ataşəsi Müşfiq Məmmədov iştirak edib. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Əfqanistana daha 3000 hərbi qulluqçu göndərilməsi barədə göstəriş verib. Onlar səfirlik əməkdaşları və ailələrinin ölkədən çıxarılmasına dəstək verəcək. Birləşmiş Millətlər Təşkilatı isə Talibanın dinç sakinləri hədəfə almasını faciəvi hal kimi dəyərləndirib. Qurum 2021-ci ilin ilk aylarında öldürülən mülki şəxslərin sayını da açıqlayıb.
Birleşmiş Ştatlar qoşunlarını Əfqanıstandan çıxarmağa hazırlaşdığı bir vaxtda Prezident Joe Biden prosesə dəstək məqsədilə adı çəkilən ölkəyə 3000 hərbçi göndərib. Hərbçilər buradakı Amerika Birleşmiş Ştatları səfirliyinin əməkdaşları və ailə üzvlərinin təhlükəsiz köçürülməsini təmin edəcək. Prosesin sürətləndirilməsi qruplaşmanın ölkənin böyük bir hissəsini, o cümlədən Qəndahar, Herat və Qəzni şəhərlərini nəzarətə götürməsi ilə əlaqədardır. Bu arada Dövlət Departamentinin sözçüsü Ned Price bu məsələnin mətbuata düzgün təqdim olunmamasından gileylənib. Bildirib ki, bu heç də səfirliyin bağlanması anlamına gəlmir. Bu heç də ölkəni tərk etmək və ya əməkdaşların təxliyəsi demək deyil. Söhbət sadəcə vətəndaşlarımız olan səfirlik əməkdaşlarının çıxarılmasından gedir. Əsas səbəb son günlər Talibanın sürətlə irəliləməsidir. Lakin Əfqanistan hökuməti ilə əməkdaşlığımız davam edəcək. Bizim üçün prioritet tək bu ölkədə yox, dünyanın müxtəlif yerlərində yaşayan vətəndaşlarımızın təhlükəsizliyidir. Bu arada Pentagon təmsilçisi John Kirby regiondakı kontingentin artırılacağını anons edib. Bildirilib ki, 3 piyada layından başqa Küveytə 4000-ə yaxın hərbçi göndəriləcək. Ehtiyac yaranacağı təqdirdə onlar sonradan Əfqanistana istiqamətlənəcək. Mülki personalın sayını azaltmaq kifayət qədər məhdud çərçivədə verilmiş qərardır. Pentagon olaraq regiondakı aviasiya personalının sayını artırmaq istəyirik. Əlavə olaraq, Əfqanlar üçün immiqrasiya vizalarının tədbiqinə dəstək məqsədi ilə 1000 nəfərlik heyət Qətərə yola salınacaq. Birləşmiş Millətlər Təşkilatının baş katibinin xüsusi nümayəndəsi Stefan Dujarik isə Taliban qruplaşmasını mülki əhalini hədəf almaqda ittiham edib. Bildirib ki, təmsil etdiyi qurumun əlində 2021-ci ilin birinci yarısında 5000-dən çox dinç sakinin öldürüldüyü ilə bağlı məlumat var. Bir ayda isə ölü sayı 1000-i keçib. Küçə döyüşlərinin davam etməsi dinc əhalinin yaşayışına mənfi təsir göstərir. Ümid edirik ki, tezliklə bütün bunlara son qoyulacaq. Dinc əhalinin qətlə yetirilməsi müstəqil şəkildə araşdırılmalıdır. Təmsil etdiyim qurumun əlində ciddi faktlar var. Xatırladaq ki, Əfqanistan hökuməti ilə Taliban qruplaşması arasında ötən il Dohada başlayan danışıqlar nəticəsiz qalıb. Bir-birinin ardınca strateji əhəmiyyətli məntəqələri zəbt edən Taliban silahlıları son olaraq Herat şəhərini nəzarətə götürdüklərini açıqlayıblar. Türkiyənin Əfqanistandakı səfirliyi bu ölkədə olan vətəndaşlarına müraciət edib, ölkənin böyük qismində yaranan təhlükəsi problemləri ilə bağlı Əfqanistana səyahət edən və ya bu ölkədə yaşayan Türkiyə vətəndaşlarının təcili şəkildə səfirlik başkonsulluqlara müraciət etmələri vacib sayılıb. Həmçinin toqquşmaların olduğu regionlardan uzaq olmaq, təhlükəsizliyi ilə bağlı zəruri tədbirlər görmək tövsiyə edilib. Türkiyədən söz düşmüşkən, indi də qardaş ölkə selin yaratdığı fəsadlar nəticəsində yaranan faciələrdən əziyyət çəkir. 3 vilayətdə fövqəladə vəziyyət elan olunub, 5000 əhalisi olan Azdavayda bütün dərə yataqları daşıb, şəhər mərkəzi su altında qalıb. Təbii fəlakət 31 can alıb, 100 nəfər isə itkin düşüb. Anaların gözləri çarəsizcə əllərindən sürüşüb gedən övladlarını axtarır. Ölü və diri övladlarını axtarıb tapacaqlarına ümid edirlər. Dağıntıların yaşandığı şəhərlərdən 1800-ə yaxın vətəndaş evakuasiya olunub, Türkiyə lideri Rəcəb Tayyip Ərdoğan da seldən təsirlənən bölgələri ziyarət edib. Canımızı zor kurtardık. Bir tane Kıyamet 2012 filmi var. O günü yaşadık biz orada. O filmi yaşadık. Türkiyədə seldən ən çox əziyyət çəkən Kastamonu, Sinop və Bartında fövqəladə vəziyyət elan edilib. Kastamonuda başlayan güclü yağış 8 rayonda daşqınlara səbəb olub. 5000 əhalisi olan Azdavayda bütün dərə yataqları daşıb, şəhər mərkəzi su altında qalıb. Kastamonuda ümumilikdə 168 kəndə elektrik verilişi dayandırılıb. Sinopun Ayancıq və Türkiyəli mahallarında güclü yağış nəticəsində çaylar daşıb, nəqliyyat vasitələri yararsız hala düşüb, evlərində köməksiz vəziyyətdə qalan əhali saatlarla xilas edilməyi gözləyib. Sel Bartında insan tələfatına səbəb olmasa da, infrastruktura ciddi ziyan vurub. Bartın Qarabük yolunda körpünün çökməsi nəticəsində dəhşətli görüntülər ortaya çıxıb. Qaç, qaç! Seldə 100-dən çox sakin itkin düşüb. Onların yaxınları həsrətlə yaxşı xəbər alacaqları günü gözləyirlər. Camlar üzərimizə patladı, ağaçlar, araba, eşyalar. Buzdolabı bizə çarpmasıyla yavrum elimdən kaydı. Eşyaların altında qaldı.
Kurtaramadım, daldım onu kurtaramadım yavrumu. En son ameliyat oldu. Dua edin yavrumu bulalım. Ölü ya da diri yavrumu istiyorum. Bekliyorum inşallah, gelecek inşallah. Bakın işte çıkarın onu. Yani bir umut, belki biri bir şey söyler. Belki biri bir şey söyler. İşte bulduk diye. Bununla bekliyorum işte. Belki abisini bulur gelir. Belki abisinin kokusunu alır. Dağıntıların yaşandığı şehirlerden ümumilikdə 1720 vətəndaş evakuasiya olunub. Sellə mübarizəyə 4760 nəfərli şəxsi heyət, 630 nəqliyyat vasitəsi, 437 tikinti texnikası, 66 təcili yardım maşını, 19 helikopter cəlb olunub. Türkiyə lideri Rəcəb Tayyib Erdoğan seldən təsirlənən bölgələri ziyarət edib. O, Sinopda vəziyyətlə tanış olduqdan sonra Kastamonu şəhərinə keçib. Şəhərin Bozkurt rayonunda ictimaiyyətə müraciət edən Erdoğan belə hadisələrin türkləri heç vaxt diz çöktürə bilməyəcəyini vurğulayıb. Bizlər Allahın izniylə bu afətləri də aşacağız və nə gerekiyorsa devlet olarak elimizden geleni süratle yapıp inşallah hep söyleriz ya küllerimizden inşallah yeniden ayağa kalkacağız. Hiç merak etmeyin. Öyle Allah bu millet hiçbir zaman çömelmedi. Yine çömelmeyeceğiz. Bu devlet hiçbir zaman çökmedi, yıkılmadı, yine yıkılmayacağız. Ve süratle de inşallah en kısa zamanda bütün mağduriyetleri gidermenin gayreti içerisinde olacağız. Prezident İlham Əliyev də Türkiyəli həmkarı Rəcəb Tayyib Erdoğana başsağlığı məktubu göndərib. Məktubda dövlət başçısı baş vermiş faciə ilə əlaqədar qardaş Türkiyəyə öz adından və Azərbaycan xalqı adından dərin hüzünlə başsağlığı verib, yaralananlara və xəsarət alanlara şəfa diləyib. Rusiyanın Voronej vilayətində avtobusun partlaması nəticəsində 2 nəfər ölüb, 18 yaralı var. Hadisə Voronejin Valeriya Çirşova ticarət mərkəzi yaxınlığında baş verib. Məlumata görə avtobusda 35 sərnişin olub. Qəza ilə bağlı Rusiya İstintaq Komitəsində cinayət işi başlanıb. Rusiya Milli Antiterror Komitəsi hadisənin müxtəlif versiyalarını araşdırır. İtaliya hökuməti ölkənin bir neçə şəhərini havanın temperaturunun kəskin yüksəlməsi səbəbindən qırmızı zona elan edib. Subtropik iqlimin təsirinin güclənməsi Roma, Florensiya, Bologna və Palermo'da daxil olmaqla ümumilikdə 15 şəhərdə hiss edilib. İstilərin davam etməsi regionda meşə yanğınların ərazisinin genişlənməsinə səbəb olub. Ölkənin cənubunda 4 fərqli ərazidə yanğınlarla mübarizə hələ də davam edir. Yanğınlar səbəbindən azı 3 nəfər həyatını itirib, son 12 saatda meşə yanğınlarına qarşı 528 əməliyyat başladılıb. Avropa Komissiyasından hazırda Yunanistandakı yanğınlara cəlb olunan 3 yanğın söndürmə təyyarəsinin missiyası başa çatdıqdan sonra İtaliyaya göndəriləcəyi bildirilib. İtaliyada son günlər ən yüksək temperatur Siciliyada qeydə alınıb, havanın hərarəti 48 dərəcəyə qalxıb. Bu, Avropa qitəsi üçün yeni rekord olacaq. Qəbələdə dağlıq ərazidə yanğının söndürülməsi işləri davam etdirilir. Bugündən Tikanlı kəndi yaxınlığında baş verən alovun qarşısını almaq üçün Əraziyyə Fövqəladə Hallar Nazirliyinin ikinci helikopteri cəlb olunub. Yanğın söndürmə işlərində Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları və bir qrup kənd sakini də iştirak edir. Yerlərin mürəkkəbliyi və mütəmadi olaraq güclənən külək yanğın söndürənlərin işlərini çətinləşdirsə də, yanğınla mübarizə tədbirləri fasiləsiz olaraq davam etdirilir. Birləşmiş Millətlər Təşkilatının İnsan Haqları üzrə ekspert qrupu Ermənistanda etnik azlıqlara qarşı edilən təzyiqlərlə bağlı bəyanatı yayıb, sənəddə nələrə yer verilib, sujetdən biləcəyik. Birləşmiş Millətlər Təşkilatının İnsan Haqları üzrə ekspert qrupu Ermənistanda etnik azlıqlara qarşı edilən təzyiqlərlə bağlı bəyanat yayımlayıb.
Qurum nümayəndələri rəsmi Yerivanı ölkədə milli azlıqların haqlarını qoruyan hüquq müdafiəçilərinə hədə qorxu gəlməkdən çəkinməyə çağırıb. Sənəddə həmçinin hökumətin cinayət məcəlləsindən həmin şəxslərə qarşı sui-istifadə edilməsinə dair faktlar yer alıb. Bildirilib ki, Ermənistanda yaşayan etnik yezidi kürdlərinin hüquqlarını müdafiə edən yeganə mərkəzin direktoru Şaşıq Sultanyanın ötən il verdiyi müsahibəsinə görə cinayət məsuliyyətinə cəlb edilməsi yol verilməzdi. Qeyd olunub ki, hüquq müdafiəçilərinin etnik azlıqların problemlərini dilə gətirməsi ölkədə nifrət və zorakılığın yayılması deyil, əksinə söz və ifadə azadlığının müdafiə olunmasıdır. Bundan əlavə, Birləşmiş Millətlər Təşkilatının ekspert qrupu Ermənistanda etnik azlıqların fəaliyyətinin milli təhlükəsizliyə təhdid kimi qiymətləndirilməsini də ciddi tənqid edib. Rəsmilər Ermənistan hökumətinin Sultanyan və digər hüquq müdafiəçilərinə qarşı başladılan cinayət işini dərhal dayandırmalı olduğunu diqqətə çatdırıblar. Qeyd edək ki, Ermənistan Milli Təhlükəsizlik Xidməti ötən ilin noyabrında Yezidi kürdlərinin hüquq müdafiəçisi Şaşıq Sultanyana qarşı gizli cinayət işi başlatsa da, ona bu barədə yalnız bu ilin mayında xəbər verilib. O, Yezidi News onlayn xəbər portalına verdiyi müsahibə zamanı Ermənistanda yaşayan Yezidi kürdlərinin qanunsuz həbslərlə qorxudularaq ifadə azadlığından məhrum edildiyini bildirib və bu özbaşınalıqlara görə mövcud hakimiyyəti günahlandırıb. Ekspert qrupu məsələni gündəmdə saxlayaraq Ermənistan hökuməti ilə intensiv dialoqlara başlamağa qərar verib. Davam edirik. Şuşada silah sursat tapılıb. Şuşa rayon polis şöbəsinin və Dövlət Təhlükəsizlik Xidmətinin müvafiq qurumlarının əməkdaşlarının birgə keçirdikləri tədbirlər zamanı şəhər ərazisindən bir pulemyot, bir avtomat, 3 əl qumbarası, bir qumbara tam mərmisi, 691 ədəd patron və digər döyüş sursatları aşkar edilərək aidiyyatı üzrə təhvil verilib. Kürdəmirdə ağır yol qəzası baş verib. Hadisə Ağsu Kürdəmir İmişli yolunun rayonun Atakişili kəndindən keçən hissəsində qeydə alınıb. 3 Hyundai markalı avtomaşın toqquşub. Bu zaman avtomobillərdən biri Bakı sakini 44 yaşlı Ceyhun Qədirovun idarə etdiyi nəqliyyat vasitəsi tamamilə yanıb, sürücü xəsarət alıb. Bundan başqa digər avtomobildə bir ailənin 5 üzvü, sürücü 29 yaşlı Asim Həsənov və onun ailə üzvləri 27 yaşlı Nuranə Həsənli, 29 yaşlı Günel Həsənli, 6 yaşlı Səid Həsənli və 3 yaşlı Asif Həsənli müxtəlif dərəcəli xəsarətlər alıblar. Xəsarət alanlar təcili tibbi yardım maşını ilə rayon mərkəzi xəstəxanasına aparılıb, hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Kürdəmir rayon Dövlət Yanğına Mühafizə hissəsinin canlı qüvvəsi və texnikası cəlb olunub, yanğın söndürülüb, faktla bağlı araşdırma aparılır. Zaqatala rayonunun Çobankul kənd sakini 26 yaşlı Əfrayev İsmayılovu ilan sancıb, gənc dərhal Zaqatala rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Müayinə zamanı məlum olub ki, gənc Yuxarı Tala kəndinin inzibati ərazisində dəmir yığan zaman ilan qəfildən onun sol qolunu sancıb. Ona lazımi tibbi yardım göstərilib. İlan zəhəri əleyhinə sərdab vurulub. Hazırda onun vəziyyətinin orta ağır olduğu bildirilir. Bakıda internat məktəbinin direktoru barəsində cinayət işi açılıb. Baş prokurorluqdan verilən məlumata görə Təhsil Nazirliyinin tabeliyində olan 11 nömrəli İnteqrasiya təlimli internat məktəbinin direktoru işləmiş Gülnarə Abdullayeva ötən ilin yanvarından cari ilin avqustuna qədər rəsmi sənədlərə bilə-bilə yalan məlumatlar daxil edib. Beləcə, faktiki olaraq işə gəlməyən müəllimlərin güya işə gəlməklə dərs keçməsi, müəllim və tərbiyəçilərin dərs saatlarının artıq göstərilməsi, gündəlik məktəbə gələn uşaqların sayının artıq göstərilməsi ilə onların qidalanması üçün tələb olunan qida məhsulları və içməli suyun artıq rəsmiləşdirilməsinə nail olub və 88.622 manatı nağdlaşdırıb. Gülnarə Abdullayevanın otağına keçirilən baxış zamanı ayrı-ayrı şəxslərin adına olan 4 ədəd plastik kart işçilərə pul vəsaiti verməsi ilə bağlı qeydlərin aparıldığı dəftərçəsi aşkarlanıb, faktla bağlı araşdırmalar davam etdirilir.
Bakıda sudan qanunsuz istifadə halları aşkarlanıb. Azərsu Açıq Səhmdar Cəmiyyətinin əməkdaşları Qaradağ rayonunda fərdi yaşayış evləri və obyektlərin su təchizatı sistemlərinə baxış keçirdiyi zaman sudan uçotsuz və sayğacdan kənar xətlərdən istifadə halları ilə qarşılaşıb. Müəyyən olunub ki, Lökbatan qəsəbəsi Üzeyir Hacıbəyov küçəsində yeni ev tikən sakin yaxınlıqdan keçən 150 mm magistral su xəttinə qeyri-qanuni qoşulub. Olma edib. Qəsəbənin 20 yanvar küçəsində isə yeni su xətti çəkilməsinə baxmayaraq vətəndaş köhnə xəttə qanunsuz qoşularaq bu zamana qədər uçotdan yayılıb. Aşkar edilən hər bir fakt üzrə zəruri tədbir görülüb, qeyri-qanuni çəkilən xətlər və qoşulmalar ləğv edilib, qanunsuz istifadəyə görə dəyən ziyan hesablanıb. Vətəndaşa dəfələrlə xəbərdarlıq eləməyimizə baxmayaraq, vətəndaş məhəllə daxili diametri 110 mm politerin borudan qeyri-qanunu diametri 25-li boru ilə sudan istifadə edir. Dəfələrlə kəsilməyinə baxmayaraq, vətəndaş yenə sudan qanunsuz istifadə edir. Bu dəfə Nəsimi və Binəqədi rayonlarında narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı əməliyyatlar keçirilib. Əməliyyat axtarış tədbirləri nəticəsində küllü miqdarda narkotik və psixotrop maddələr aşkarlanıb saxlanılar var. Paytaxtın Nəsimi rayonunda narkotik vasitələrin qəbulu və qanunsuz dövriyyəsi ilə məşğul olan 6 nəfər saxlanılıb. Onlardan Rövşən Seyidov, Zaur Səlimov və Mehdi Hüseynov saxlanılarkən üzərlərində metamfetamin və heroin aşkar edilərək götürülüb. Nəsimi rayonu Kavetski küçəsində Nəsimi polis tərəfindən yaxalanmışam. Üstündən bağışlama narkotik vasitə çıxıb. Özüm əvvəllər dəfələrcə məhkum olmuşam. Üstündə narkotik maddə kokos aşkar olub. Hamıya tövsiyə edirəm ki, belə şeydən uzaq olsunlar. Kokos batı təşkildən istifadə eləməsinlər. Üstündə narkotik vasitə çıxdı. Mən cavanlara deyirəm ki, yəni bu işlərə məşğul olsun. Nəsimi rayonunda keçirilən digər əməliyyat zamanı isə narkotik vasitələrin qəbul edildiyi tirgəkxan aşkar edilib. Narkotik vasitələrin qəbulu üçün evində şərait yaradan Elşən Cabbarov və onunla birlikdə Elçin Cavanşirov, Fariz Qasımov saxlanılıb. Mənzilə baxış zamanı külli miqdarda heroin, metamfetamin, narkotik vasitələrin istifadəsi üçün lazım olan digər ləvazimatlar aşkar olunaraq götürülüb. Dostlarımla birgə mənzilimdən çıxarkən polis əməkdaşları tərəfindən saxlanıldım və polis bölməsinə dəvət olundum. Üzərimizə baxış keçirilən zaman üstümüzdən narkotik vasitə aşkar olundu. 3-4 aydır başlamışam narkotik vasitələri qəbul etməyə. Təzəlikcə tutulmuşam dostumun evində 3 nəfər idi. Üstümüzdən narkotik vasitəsi çıxmışdı, şüşəyinə batıb. Növbəti əməliyyat axtarış tədbirləri Binəqədi rayonunda aparılıb. Rayon polis idarəsinin cinayət axtarış şöbəsinin əməkdaşlarının keçirdiyi əməliyyatla 2 aydır narkotik vasitələrin onlayn satışı ilə məşğul olan Pərviz Babazadə saxlanılıb. Onun üzərindən 23 qram heroin, 120 qram metamfetamin, ümumilikdə 67 ədəd psixotrop tərkibli tramadol, pregabalin, metadon həbi və 1 ədəd elektron tərəzi aşkar edilib. Pərviz Babazadə narkotik vasitələri sosial şəbəkədə tanış olduğu xarici ölkə vətəndaşından aldığımı deyib. WhatsApp-da onun kartına pul atırdım. O da mənə konum atırdı. Narkotik maddənin yerini. Və beləcə gedib götürürdüm. Və bu son dəfə götürəndə Binəqədi polis idarəsinin əməkdaşları tərəfindən saxlanmışam. Binəqədi rayonunda narkotik vasitələrin istifadəsi və satışı ilə məşğul olan Elnur Quliyev də saxlanılıb. Onun üzərində axtarış aparılan zaman 7 qrama yaxın heroin və metamfetamin aşkar edilib. İstifadə elədim narkotiki, dostu da, tanışa da verirdim, özümdə istifadə edirdim. Hər 4 faktla bağlı cinayət işi açılıb, araşdırmalar davam etdirilir. Müzik
Amerika Birleşmiş Ştatlarının Qida və Dərman İdarəsi immuniteti zəif insanlar üçün Pfizer və Moderna koronavirus peyvəndlərinin 3-cü dozasını təsdiqləyib. Bu barədə qurumun saytında xəbər verilib. Ölkədə koronavirus pandemiyasının daha bir dalğası başlayıb. İmmun sistemi zəif olan insanlar üçün xəstəliyin ağırlaşma riskinin olduğu bildirilir. Bu səbəbdən də peyvəndin 3-cü dozasına ehtiyac ola bilər. Koronavirusun bugünə olan statistikası ilə davam edirik. Təəssüflə deməliyəm ki, virus sutka ərzində 16 can alıb. Yoluxanların sayında bugün də artım var. 1769 nəfər virusa yoluxub, 648 nəfərsə sağalıb. Aktiv xəstə sayı 18707-yə çatıb. Peyvənd olunanların sayına gəldikdə bugün 63547 nəfər vaksinasiya olunub. Bununla da ölkə üzrə vaksin vurduranların ümumi sayı 5671138-ə çatıb. Son günlər koronavirusa yoluxma tendensiyasında ciddi rəqəmlərlə qarşılaşırıq. 2 həftə öncə bu rəqəmlər 200 civarlarında idisə, artıq 3000-ə yaxın yoluxma sayı da qeydə alınıb. Mütəxəssislər vəziyyətin belə davam edəcəyi halda görüləcək tədbirlərdən danışıb. Koronavirusa yoluxma statistikasında sağalanların sayının yoluxanları üstələdiyi vaxtlar bir ay əvvəldə qaldı. Bir həftədir ki, yoluxanların sayı sağalanları bir neçə dəfə üstələyir. Səbəb kimi yumşalmalar nəticəsində insan təmaslarının artması və karantin rejiminin tələblərinə olan laqeydlik göstərilir. İri insan toplantıları olan tədbirlərə icazə verildi, yəni söhbət toylardan, şənlik mərasimlərindən gedir. İri ticarət mərkəzlərinin işi bərpa olundu. Metronun işi bərpa olundu. Yəni, bütün bunlar hamısı insanların sıx təmasına gətirib çıxar. Digər tərəfdən isə yoluxma hallarında o azalmalar, yəni, hətta yüzün, bilirsiniz ki, altında idi, insanlarda bir növ unutqanlıq əmələ gətirdi. Baxmayaraq ki, bugün də həmin karantin rejimi qaydaları icra olunmalıdır, bəzən keçən ilki və bugünə qədər nümayiş olunan o həmrəyli, o düzgün davranış qaydalarında müəyyən bir yumşalmalar var. İnsanlar bəzən bu maskaları taxmırlar. Yoluxma hallarındakı kəskin sıçrayış müəyyən qapanmaları qaçılmaz edir. Mütəxəssislər hesab edir ki, qəbul olunacaq qərarlarda vaksin vurduranlarla bağlı istisnalara yol verilə bilər. Vaksin olmayan dövrlərdə qapanmalar hamıya aid idisə, bu günləri ola bilər ki, məsəl üçün, peyvənd, yəni o icazə verilir ki, tutalım, iki dəfə peyvənd alınanlar, yəni sertifikatı olan insanlar, onlara daha geniş belə deyək ki, imkanlar yaradılır. Nəinki peyvənd almayıb daha həssas olan insanlar. Vaksinasiyadan keçməyənlər üçün müəyyən məhdudiyyətlərin olması əslində əbəs deyil. Çünki bugün apardığımız təhlillər onu göstərir ki, reanimasiyada yatan ağır xəstələr hamısı peyvənd olunmamış insanlardır. Bugün stasionara ağır vəziyyətdə gətirilən insanlar peyvənd olunmayan və yaxud yoluxmamış insanlardır. Bir il əvvələ kimi virusdan qorunmağın yolu sanitar gigiyenik qaydalara əməl etmək idisə, indi bu siyahıda vaksinasiya da var. Peyvənd həm də onu vurduranlar üçün sərt karantin rejiminin tələblərinin yumşalması deməkdir. Saxta COVID pasportu verən həkimlərin diplomu ləğv edilə bilər. Bunu Milli Məclisin Səhiyyə Komitəsinin sədr müavini deputat Rəşad Mahmudov açıqlamasında deyib. Onun sözlərinə görə, saxta koronavirus pasportunun verilməsi Azərbaycanda pandemiya ilə mübarizədə görülən işlərə vurulan ən böyük zərbədir. O hesab edir ki, saxta peyvənd pasportu verən tibb işçilərinin cəzası birmənalı şəkildə çox ağır olmalıdır. Ən yaxşı halda isə həmin tibb işçilərin diplomlarının ləğv edilməsi gündəmə gətirilməlidir, deyə deputat qeyd edib. Ötən gün keçirilən Azərbaycan dili fənni üzrə imtahan nəticələri artıq məlumdur. Dövlət İmtahan Mərkəzindən verilən məlumata görə imtahanın nəticələrini mərkəzin internet saytından eləcə də iş nömrəsini 77-27 nömrəsinə göndərməklə də öyrənmək mümkündür. Qeyd edək ki, imtahanda iştirakı nəzərdə tutulan 1138 nəfərdən 226 nəfəri prosesə qatılmayıb. 44 günlük vətən müharibəsinin qəhrəmanı şəhid kapitan Həmidağa Hüseynzadə. Bugün şəhidimiz 31-ci doğum gününü cənnətdə qarşıladı. İkinci fəxri xiyabanda dəfn edilən Həmidağa Hüseynzadənin doğmaları, yaxınları ziyarətinə gəldilər. Azərbaycanın torpaqlarını azadlığına qovuşdurmaqda payı olan kapitan
hörmətlə yad edildi. Sənədlərini verəndə dedi, ata, mən Heydər Əliyev adına Ali Hərbi Məktəbə mən yəni bal yığmışam, orada düşürəm də, mən icazə verirsən, gedim hərbiçi olum. Sən bir dənə hədiyinə, yəni mən ora daxil olum. Vətənə bağlıdır, məsəl üçün, o çox özündən böyüklərə, böyük kimi davranardı, hörmət eləyərdi, kiçiklərə kiçik kimi davranardı. Öz burada indi bağ yoldaşları var, burada iştirak edirlər, onlarla həmişə mehriban, şən olub. Vətənini sevən olur. Yəqin ki, sabah istirahətə gedənlər olacaq və hava haqqında məlumatı nəzərinizə çatdırır. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakı və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu gecə 25-28, gündüz 34-38 dərəcə isti olacaq. Rayonlarda da hava əsasən yağmursuz keçəcəyi, şərq küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 22-27, gündüz 35-42 dərəcə isti olacaq. Pakistan səfirliyinin təşkilatçılığı ilə Azərbaycanda ilk dəfə Mango festivalı keçirilib. İki ölkə arasında iqtisadi mədəni sferalarda əlaqələrin daha da möhkəmləndirilməsinə yönələn tədbirdən rəngli kadrlarımız var. İzləyək. Mangodan hazırlanan tortlar, kokteyllər, salatlar. Pakistanlıların meyvələrin kralı adlandırdığı mango fərqli dadlarla festival iştirakçılarına təqdim olunurdu. Burada təbii mangodur, sodalı sudur, buzdur, nanədir. Və salam, bu da kokteylimiz, sərinləndirici. Bu mango desertidir, cheesecake. Tərkibində krem çiz, qaymaq, mangonun özü, jelatin və piçeniyadan hazırlanmış alt tabanı var. Festivalda iştirak edən Pakistanın ölkəmizdəki səfiri deyir ki, əsas hədəfimiz Azərbaycana mango meyvələrinin idxalını artırmaqdır. For coming to this event and giving me this opportunity. Gördüyünüz kimi bu tədbir Pakistanın milli mango meyvələrinin Azərbaycan xalqına tanıdılması məqsədi daşıyır. Səfirlik olaraq uzun müddətdir belə bir sərginin keçirilməsini planlaşdırırdıq. Burada təqdim olunan mango meyvələrinin əsas xüsusiyyəti odur ki, bunlar sırf Pakistanda yetişdirilən müxtəlif mango növləridir. İstədik dost Azərbaycan xalqı da bu tədbir vasitəsilə spesifik dada və iyə malik mango meyvələri ilə tanış olsun. Əsas hədəfimiz isə bundan sonra qardaş Azərbaycana mango meyvələrinin idxalını artırmaqdır. Onu da qeyd edək ki, Latin Amerikası, Avropa və Asiyaya mango ixrac edən Pakistanda mangonun 100-dən çox növü yetişir. Fidan Məmmədli, Rüyal Muğanoğlu, ARB Xəbər. Bizim sizə bugünə çatdıracaqlarımız bunlardan ibarət idi. Yenidən görüşmək ümidi ilə salamat qalın.